Dostlar, sizə nəzərinizə çatdırım ki, bu dəqiqə mənim ən çox sevdiyim və eyni zamanda bir ilk dəfə televiziya karyerasını mənimlə başlamışanda yox, Orxan Əliyev bizimlə bərabərdir. Dəyərli dostumdur, çox istəyirəm özünü və həmişə də uğurlarına sevinən biri kimi daimi olaraq qeyd edirəm ki, Orxan, elə sevinirəm ki, sənin daimi uğurların olanda, elə sevinirəm ki, sən daim səni televiziyalarda görən zaman çay süzüblərmi sənə? Gəl mən biraz istəyirəm. O bir dənə istəyirəm. İki qutarmısan çaya. Bu mən sənə isti qaynar çay verim də. Sən indi gəlmirsən bizim studiyamıza. Biz sənə çay verməyək, Orxan. Orxan, hal-hazırda nə edirsən? Bilirəm ki, bizim dost kanalımızda çalışırsan, yox? Bəli. Yenə də, niyə də, vaxtilə məndə çalışanda fiziki məhdudiyyətliləri, yəni ən azı çəkirdin və niyə də yox deyirdin? Yenə də mi niyə də yox deyirsən, yoxsa? İndi layihənin adı başqadır, rubrikanın adı, əngəlsiz rubrikasıdır. Bu dəfə hal-hazırda altından başlamışıq. Yəni artıq 4-5 aya yaxındır ki, bu yöndə fəaliyyət göstəririk. Bundan başqa, yəni mənim digər fəaliyyətlərim də var. Hətta ölkədə və Qafqazda ilk inklüziv teatr olan Əsa teatrında artıq aktiv... Sən Əsa teatrında əvvəl də çalışırdın, deyilmə? Əvvəl yox, əvvəl çalışmırdım. Mən axı bilirəm ki, bizlə bərabər 2-2-də işləyəndə, sən 2-2-də qutarandan sonra sən Əsada var idin, yoxsa səhv mi bilirəm? Yox, Əsada yoxdur. Yoxsa özün tamaşaçı kimi gedirdin ora? Ola bilər, çünki Əsanı sən... Təkişlər eləyirdim olaraq. Yəni, sən təbliğatlarını çox gözəl aparırsan. Gör necə təbliğatlarını aparmırsan ki, vaxtı gən orada işləməyəndə belə. Təbliğatınızı elə aparır ki, mən artıq Əsanı o vaxtdan bilirəm. Bəli, bəli. Yəni, hazırda o sahədə də fəaliyyət göstərirəm. Bundan başqa digər fəaliyyətlərim də var. İndi o haqda danışacaqsan, şirini deyir dada-dada. Nəyə görə? Çünki bugünləri mən sənə özəl olaraq künəfə hazırlanmışıq, Orxan. Türk qardaşlarımızın, dəyərli dostlarımızın künəfəmizin dadına, qoxusuna bax. Dostlar, çox dadlı, ləzzətli qoxusu var. İndi də yiyib dadmaq istəyirik, amma ona qədər isə nəzərinizə çatdıracam ki, bugünkü bizim şirniyyatımızın müəllifi, bax, gördüyümüz şöhrətdir. Şöhrət adın kimi özünü də hazırladıqların hamısı şöhrət bəxş edəcək bir təamlardır. Bugün dadırıq, dadaraq da dostlar, bugün bizim qonağımız olan Orxan Əliyevi bizimlə bərabər kəşf edən belə-belə işlər var idi ki, sənlə bağlı bugünə kimi ən çox sevdiyim sujetlərdən birini məhz dostlarımız sənin simanda və sənin qəhrəmanlığınla hazırladılar. Nə yalan deyim, mühtəşəmdir və istəyirəm, bax, həmin o materialla siz də tanış olasınız. Dəyəcəm, bir dəyəndən sonra anama yaxınlaşıb dedim ki, bəs mən də hamı kimi məktəbə getmək istəyirəm. Anam bunu yaxşı qarşıladı, mənə dəstək oldu həmişək kimi. Daha sonra ali məktəbə sənət verdim, bal yığa bilmədim və kəsildim. Bundan da ümidimi üzmədim, bu da məni sındıra bilmədi həyatda. Fiziki məhdudiyyətimə görə idmanla məşğul olurdum ki, öz üzərimdə işləyim, daha da geri getməyim, xəstəliyim mənə üstələnməsin. Belə bir idman növbə, o ağırlıq qaldırma, paralimpiya, əl ayaqları işləməyənlər üçün əldə güc varsa məşğul ola bilərsən. İlk yarışımda Respublika üçüncüsü olmuşam, daha sonra isə artıq çempion da oldum. Materialı görüb izlədim. Bəli, Orxan, ilk öncə mənim yadımdadır ki, əvvəllər sənin ətrafdakıların sənə olan diqqəti, sənə olan münasibəti sənə narahat edirdi, elə deyilmi? Bəli, bu hər fizik məhdudiyyətli bir şəxsi narahat edir. Düzdür, indi hazır ki, durumda bir qədər yaxşılığa doğru irəliyib bu sahədə baxışlar düzdür. Yenə də yazıq baxışları qalsa da, amma bir qədər irəliləşir və bu hansı insanlara aiddir? Yəni, gənclər bu sahə, əlillik sahəsində həqiqətən də maariflənibdir və bilikləri artıbdır. Amma bir məqam var idi bu pandemiya müddətində məni və digər əlillik olan dostlarımızı narahat edən məqamlar var idi. Bu TikTok çıxmışdı, əlilliyi belə lağa birxinə çevirirdi. Bəli, koronavirus dövründə, bəli, özə mən də onu sevməmiş, hətta verilmişim, sən də paylaşım etmişsə, biz də sənə repost elədik. O məsələni gündəmə gətirən mən olmuşdum və bunun səbəbi də var idi. Çünki əlilliyi olan uşaqların valideynləri mənə şəxsiyə yazırdılar ki, yəni bu bizi narahat edir. Niyə görə? Yəni, onlar öz övlaqlarının gələcəklərini görürlər. Bu cür hallarla mübarizə aparırıq hazırda da düzdür. Yəni, irəliləyiş var, yaxşılığa doğru gedir. Amma məqsədimiz ondan ibarətdir ki, əlilliyi düzgün şəkildə təbliğ edək.
əlilliyi yazıq şəkildə yox. Məsəl üçün, son günlərdə belə bir məqam da var ki, yəni, hətta bununla qarşılaşmışam mən özümdə. Yəni, əlilliyi yazıq kimi göstərirlər. Pul gözləyirlər, məsəl üçün, müxtəlif yardımlar gözləyirlər. Belə əlilliyi olan şəxslərdir. Fiziki məhdudiyyətli deyil. Bəli, bəli. Mən çünki onlar, mən özüm də şahid olmuşam, mənim kimi bilən bir çox dostlarımız da şahid olub ki, sadəcə olaraq kimdənsə nəsə almaq üçün, yəni iştəmbəl olan insanlar və hər şeydən fürsətdən istifadə edən insanlardır. Amma sənə bir sual verəcəm, mənə bu daimi narahat edir. Düzdür, indi artıq rəsmi olaraq iş kim deyilsən deyənə sənə bu sualı verə bilər. Mən daimi olaraq sənin üzərində, yəni sənlə bizim komandada, Kiburikin komandasında çalışdığım müddət əldə, ki, orada 25 gənc var idi. Hər gün üzərində səs ucaldanda, nəsə hansısa bir işi düzgün eləməyəndə onlara iradlarımı bildirmək. Sənə irad bildirəndə mənim redaktorum məni öldürürdü ki, Orxana irad demə. Yəni, əslində düşünürdülər ki, mən sənə qarşı çox sərtəm. Yəni, mən əslində səninlə digər dostlar arasında heç vaxt fərq qoymurdum. Deyirdim, necə ki, mən Musanı danlayacam, necə ki, mən Kafiyyəni danlayacam, necə ki, mən Billurəni danlayacam, necə ki, məsələn, deyək ki, İsmailin qulağını vuracam, mütləq olaraq eyni şeydə Orxanı etməliyəm. Sən bu necə düşünürsün? O vaxtı ayrı seçkili qoymurdum arasında? Yox, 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 həqiqətən də. Yəni, bu hallar həqiqətən də. Mən həmişə istəmişəm ki, heç vaxt nəyəsə görə, məsələn, hörmət eləməsin, əlilliyə görə, məsələn, bu əlildir deyə ona, məsələn, güzəşdə gedək, hər hansı bir işlə yox, həqiqətən də, yəni, biz əlilliyə olaraq da düzdür, hər hansı bir işdə zəyib, məsələn, gec verə bilərik, məsələn, bir materialı bir qədər gecikməklə, amma iş baxımından, yəni, heç də geri qalmır digərlərindən, yəni. Sənin sözlə qüvvət yadımdadır ki, bizim komanda uşaqlar yarışan zaman vaxtı ilə hər kəs biraz təmbəl idi və mən özüm də içi qarşıq olub gecikəndə. Sən, maşallah, heç vaxt gecikmirdin. Həmişə birinci gəldi, həmişə deyirdi ki, gecikəndə deyirdi ki, narahat olun, Orxan orada olacaq artıq. Yəni, sən buna necə nail olurdun? Hətta zarafatçan uşaqlar bəzən deyirdi ki, sənə təkərlə ayaqqabıların var. Yəqin taxıb təkərlə gəlirsin. Sən hamıdan tez gəlib çatırdın oraya. Bu, əslində, insanda məsuliyyətdən ilə gəlir hər hansı bir işə başlayarkən. Yəni, mən hər şeyi nəzərə alıram. Məsəl üçün, evdən çıxanda, bu gün məsəl üçün 8-də demişdik bura gəlməyə. Mən bilirəm, canlı efirin nə olduğunu bilirəm. Hazırda da bizim efir də canlı, buradan komanda yoldaşlarımıza salamlayıram. Və canlı efirin nə olduğunu bilirəm. Ona görə, məsəl üçün, 8-də demişsiniz də, mən 8-də 5 dəqiqə qalmış gəlib çatmaqla çalışıram ki, ən azından bilirəm ki, yollar tıxac ola bilər bunları, həm də gecikmə səbəbi ola bilər də. Yəni, mən digərlərində məsələn 10 dəqiqə gec gələ bilərəm. Bunu da nəzərə alıb hərəkət edirəm, planlamı budur quram. Buradan istəyirəm ki, bizim montajorumuz və eyni zamanda operatorumuz Süpi bunları dinlə, yaxşı-yaxşı dinlə. Gecikmə, gəl bura, gəl, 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 gəl yayıma, gəl, gəl, niyə qaçırsan? Gəl, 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 efirə, gəl, gəl bura, gəl. Gəl, gəl, gəl içəri, gəl. İstəyəm, xoş çətə bilərəm. Gəl, gəl, Süpi, elə ki, mikrofon da verir Süpiyə. Onu izləyiz deyə bilərəm ki, yetərincə məsuliyyətli şəxsən mən. Gəl, gəl, elə ki, gəl. Süpi bizim Space Televiziyamızın kreativ şöbəsinin direktorudur. Və artıq səhər tezdən, düz dedim şöbənin adı, səhv dedim. Anon şöbəsi. Anon şöbəsi. Gələcəkdə kreativ anon şöbəsi olacaq. Çünki Süpi bura gəlibsə, demək kreativlər və yeniliklər gələcək. Xoş İnşallah onu da çəkəcək, narahat olmuyor. Sən efir arxası, yəni efir biz keçirik, kamera arxasında Süpi yenidə çəkilişlər eləyir. Süpi yeni nə hazırlayırsan, yenidə nə gələcək, yeni anonslar gəlir? Nəinki yeni anons, biz istəyirik ki, Space telekanalını əməli başlı silkələyə və yeni layihələr, yeni qrafikalar, yeni dizaynlar. Sən balaca bir sirr açım, Space televiziyasına bu yaxınlarda gəlin həftə itibarət iki yeni aparıcı gələcək, məşhur simalar gələcək. Və bu məşhur simalar da digər vaxtı ikən çox öndə gedən, elə indi öndə gedən belə deyək ki, kanalların simalarıdır. Super. Adlarını çəkmirəm, onları da tanıyacaqsınız. O şəxslər də artıq illərdir televiziyada yoxdur. Necə ki, mən iki ildə televiziyada yox idim. Onlar da illərdir televiziyada yox idi. Odur ki, onlar üçün danışlar hazırlayacaqsan. Mütləq şəkildə. Mənimki yaxşı olmalıdır, amma ya. Təbii ki. Öndə birinci siz gedməlisiniz. Süpi 3 gündür 8-də işə gəlir. Anons şöbəsinin rəhbəri olandan sonra 3 gündür 8-də işə gəlir. Süpi necə oldu? Hər şey yaxşı oldu. Məsələn, sən 8-də işə gəldin, mən belə mütər olmuşam. Həqiqətən çaşbaş qalmışam ki... Görməmişdir. Mən görməmişdir. Mən sizin saat 12-1 yarısı işə gətirirdim ki... Necə deyərlə, kreativ insanların vaxtı olur. Süpi, düzünü de, düzünü de. Yəni, necə sən oyanıb işə gəlirsən. Bilirəm ki, yoldaşım buradan izləyir, düzünü de, evdəkilər deyəcək yalan danışma. Burada mənim ikinci anam da var da, bizim redaktorumuz Mətən xanım.
birinci o zəng vurur. Tez ol. Ondan sonra gəldik biz bura. Yo, sən düzün demədin. Süpi demək oyananda, süpinin yanına nə eləmiş? Düşəşdi ki, süpini əgər istəyir ki, vaxtında gəlsin, deyir dostunu, qonşusunu mütləq işə götürməli yanında. Qonşusu səhər zəng vurur, süpi açmır. Açmayanda nə eləyir? Keçir divara. Yəni buradan oyana. Tank, süpi. Abi divardan süpi oyanır artıq. Yəni ki, Nicat, yaxşı ki sən varsan, ay Nicat. Öz də Nicata nə demiş? Demiş Nicata ki, süpürün müdürü sənsən. Qutazı getdi. Burada artıq Nicatın da reklamı getdi. Artıq reklamın etdiklərinin də reklamı getdi. Özümüz də deyir, reklama keçək gəlir.